Hörmətli xanım sədr, hörmətli həmkarlar, məlum olduğu kimi bugün Ermənistanda ictimai-siyasi gərginlik davam edir. Hər zaman olduğu kimi bugünkü gərginliyin əsas körükçülərindən biri kilsədir. Teatrın əsas oyuncusu isə Baqrat Qalistanyandır. Ayın 26-sında o yenidən izdihamlı miting təşkil etməyi planlaşdırdığını bildirir və təbii ki, bu prosesdə təkcə o deyil, köhnə rejimin qalıqları da onun arxasında gizləndirərək fəaliyyətlərini davam etdirirlər. Məlum olduğu kimi, tarix boyu bölgəmizə sülhün gəlməsinə, azərbaycanlılarla ermənilər arasında dinc şəraitdə yaşamağa mane olan əsas qurumlardan biri kilsə olub və bu gün də bu kilsə bu fəaliyyəti davam etdirir. Eyni zamanda biz 1-ci Qarabağ, 2-ci Qarabağ savaşı dönəmində də erməni keşlərinin əllərində silahlar olduğunu görmüşdük və onlar birbaşa əhalini müharibəyə təhrik edirdilər. Bəs xristianlığa gəldikdə, Baqratın mənsub olduğu dinə gəldikdə isə biz görürük ki, ümumiyyətlə xristianlıq müharibənin bütün dinlər, insanlar arasında ədavətin əleyhinədir və heç zaman insanları düşmənçiliyə və müharibəyə çağırmayıblar. Və beləliklə, Baqrat öz dininə də xəyanət edir. İsa Peyğəmbər İncildə deyirdi ki, sənə pislik edənə, sən pislik etmə, sağ yanağına vurana o biri yanağını çevir. Bəs yaxşı, Baqrat erməni cəmiyyətinə nə təklif edir? Sülhün alternativi müharibədir. Ermənistan dövləti və cəmiyyəti müharibəyə hazırdırmı? Erməni xalqı yenidən eyni faciələri yaşamaq istəyirmi? Düşünürəm ki, xeyr, çünki onlar 2020-2023-cü il hadisələrindən artıq nəticə çıxarıblar. Dəmir yumruğun ağır zərbəsini hələ də unutmayıblar, hələ uzun illər də unutmayacaqlar. Erməni xalqı bu saxtakar, dəllar və yalançı keşişə və onun arxasında qorxaqçasına gizlənən köhnə rejimin qalıqlarına öz yerini mütləq göstərməlidir. Ermənistanın inkişafı, erməni xalqının rifahı Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşmasından keçir. Ağıllı ermənilər bunu yaxşı bilirlər. Diqqətiniz üçün təşəkkür edirəm.